Kızın Allah'ın atası koymuş. Baştan bakın. Tamam bu. O hissine gitmişsin. Bence gelmeyi bir kal. Necənci mərtəbədir bura? Maraqlıdır. Gəl. Gəl baxaq görək nə var. Şirli kasa. İllik asa belə şey. Burada nə var? Burada Şirvan qazanı var. Şirvan qazanı. Sonra burada İslam astronomik cihaz. Cihaz var belə. Burada isə təbriqə Şirvan şahlı Xəlullaha məxsus təbriqə. Burada da Qala divarların tarixi hadisələri 1747. Burada film veriblər belə. Burada nizə ucluğu tarixdə geçmiş. Bayıl qəsri. Bayıl qəsrinin məsələn yazılar. Bayıl qəsri belə bir şey. Burada nə yerləşir? Bakıda gündəlik həyatdır da. Niyə yazın? Nəcula İsmailovun köhnə Bakı tipajları. Döyüş qılıncı. Döymə mis. Sonra burada nə var? Arvad da yüzünü gizlədib ki. Burada xəncər dəstəyi var, belə bir şey. Burada da xəncər qılıncı ilə var. Hamısı qədimi döyüş. Ay, gəlin bura baxın. Nə gəl, şəhəri görsədiblər, qız qalası. Bura gəzdiyimiz içəri şəhər. Atdı. Buraya gəzdiyimiz içəri şəhərdir də. Az üstüncü mərtəbəyə çıxıram. Qalq, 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 mən də gəldim. Qız qalasının ən üstü mərtəbəsi.